haqqın yolundasın. Mən Allah adamıyam, kitabın müəllifi, şair dostum Bilal Tənha üçün. Ömrümə günəş tək doğdun, qardaşım. Özünün heç bundan xəbərin yoxdur. İndi başa düşdüm niyə tənhasan. Sənin dünyamızda bənzərin yox. Hatəmin hacının qəlbi var səndə. Səxavət kamsan, Bilal Tənha. Küskün talimin dərya sevinci. Qəlbimin canısan, Bilal Tənha. Gözü qan yaş tökən, sinəsi dağ-dağ, elimin, obamın gül olsan sən. Dərli insanların yetimlisin, şirin əfsanəsi nağılsan sən. Haqqın yolundasan, haqq olsun kömək, nə yaxşısan varsan, Allah adamı. Mən ölüb gedənəm əməllərinlə, sən daim yaşarsan, Allahım. Eşq olsun Gülağa Tənhaya, eşq olsun mənim şair qardaşıma.